Salam, hər vaxtınız xeyirli olsun. Masazırda dayanacağa məktəbə yaxın 4 otaqlı həyət evi satışdadır. Bura evin üst görünüşü, həyəti, bir maşın rahatlıqla həyətinə yerləşir. Kanalizasiya mərkəzidir. Evin sənədləri tam qaydasındadır. Kombi aparat üçün də yeri hazır, zirzəmisi var, kürsülüdür, ev qoşadaşla tikilibdir. Evin də torpağını da qeyd etdiyim kimi sənədləri var, kupsası var. Ev 4 otaqdan ibarətdir. Qiyməti də çox münasibdir. Evə daxil olduqda bax belə bir dəhlizi. Dəhlizdən sağ tərəfdə mətbəxi yerləşir və göründüyü kimi də mətbəx mebeli də tam yığılıbdır. Artıq hər bir şeylə hazır vəziyyətdə yığılıb. Bax burada sol tərəfdə isə belə bir zal otağı yerləşir. TV üçün işıq xətti çəkilib. Evin qiyməti qeyd etdiyim kimi çox münasibdir və 67 min manat deyilir. Kondisioner üstündə işıq xətti çəkilib, bir daha zal otağını bax belə göstərir və buradan bir otaq da içəridə. Burada da bir otaq yerləşir. Yəni ikinci bir otağı 67 min manata deyilir. Sənədlər də tam qaydasında 4 otaqdan ibarət. Yəni tam yaşayış üçün sərfəlidir, əlverişlidir. Bura üçüncü bir otağı, yəni burada artıq yataq otağıdır. Bura isə dördüncü otaq. Burada artıq yataq otağıdır. TV üçün işıq xətti bax burada da çəkilibdir və göründüyü kimi çox gözəl səliqəli iş görülüb. Çox gözəl də dizayn verilibdir evə. Və burada isə hamam otağı yerləşir ki, aksesuarların da hər biri göründüyü kimi qoşulubdur, metlar kafellidir, tam təmirli hazır vəziyyətdə. Qeyd etdiyim kimi sənədlər tam qaydasındadır, evin də torpağında sənədi var və 67 min manata deyilir. Real alıcıya endirim olunacaqdır.